Bugün şəhid Röyal Ələkbərovun doğum günüdür. O, 1994-cü ildə Naxçıvan Muxtar Respublikasının Kəngərli rayonunun Qıvraq kəndində doğulub. Qıvraq kəndində başlayan ömrünü 16 oktyabr 2020-ci ildə Cəbrayılda şərəflə başa vuran Röyal ailəsinin tək övladı idi. Əzizləri Azərbaycan Silahlı Qüvvələrinin baş leytinantını bugün məzarında yad etdilər. Röyal üçün ağlasalar da keçirdikləri qürur hissi bir başqa idi. Qürurumuzdur onlar bizim hamımızın, fəxrimizdir. Hamısı bütün şəhidlərimizə Allah rəhmət eləsin. Allah valideynlərinə səbir versin. Allah hamısına səbir versin. Vallahi çox çətindir. Bir valideyn kimi bir evladını şəhidlər xiyabanında yaş gününü keçirmək. Qürurudur həm də. Yəni, çox qürurudur. Röyal balamın böyük arzuları var idi. Həməşə mən hərbiçi olduğuma görə məndən deyirdi, əmin mən də hərbiçi olacağım. Hərbiçi də oldu. Öz, necə deyərlər, vəzifəsini çox yaxşı yerinə yetirdi. Baxmayaraq ki, arxa cəbhədə qulluq eləyirdi. Bizdən xəbərsiz özü ərzə yazıb könüllü getmişdi döyüş bölgəsinə. Burada da qəhrəmancasına vuruşub şəhid oldu. Real balam ölməyibdi. O həmişə xalqımızın bizim qəlbimizdə olacaqdı. Qeyd edək ki, şəhid Röyal Ələkbərov vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib.